Ötən gün akşam saatlerinden bu gecə saatlerine dək Ermənistan Silahlı Qüvvələrinin bölmeleri dövlət sərhədinin Basarkeçer rayonunun yuxarı ve aşağı Şorca yaşayış məntəqələri istiqamətindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik ve Yellicə yaşayış məntəqələri istiqamətində yerleşen mövqelerini qumbara atan ve iri çaplı silahlardan istifadə etməklə növbəti dəfə ateşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib, bildirilib ki, ordumuzun bölmeleri tərəfindən dərhal cavab tədbirləri görülüb, şəxsi heyət ve texnika baxımından etkimiz yoxdur. Hazırda bütün istiqamətlərdə vəziyyət bölmələrimizin tam nəzarəti altındadır. Ermənistan tərəfi öz ictimaiyyətinin diqqətini daxildə baş verən proseslərdən yayındırmaq məqsədilə iri çaplı silahlardan istifadə edərək dövlət sərhədində vəziyyəti gərginləşdirməyə çalışır. Bildirir ki, qarşı tərəfin törətdiyi təxribatların nəticələrinə görə bütün məsuliyyət bu ölkənin hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə Müdafiə Nazirliyinin məlumatında qeyd edilib.